Salam aleyküm. İsmail rayonu Zərnava kəndi ucqar bir kətdir. Düz o dağın başından bura qəşəng bu həyətə bir dənə qəşəng su gəlir. Deməli bunu bu test aparatından indi bilmirəm da bu düz ölçür, yalan ölçür, hər nədirsə. 146. Bax bizim kəndimizdə ən gözəl demək olar ki, su budur. Başqaları ölçürsən 250-300 gəlir. Hələ daha çox gəlir. Yəni bu gəlib bu su aparatından şəhərdə ölçürlər. Onların deməyi ilə güya bu sularla nə bilim 100-dən yuxarı olan sularla hətta paltar yumaq da paltar yuyan üçündə da ziyandır. Yoxsa paltar zad da yumaq olmaz. Yəni heç nə eləmək olmaz da. Yəni deyir kanalizasiya suyu ilə fərqlənmir. Cəmaatı belə loxlayırlar, alladırlar, filtrləri satırlar. Sizcə sizin fikrinizcə bu dağın başından təmiz su 150 gəlir, eləsi var 250 gəlir, eləsi var 300 gəlir, hətta 300-dən yuxarı gələn də var. Sizcə bu su filtrləri satanlar düz danışırlar yoxsa yox? Deyir ki 100-dən aşağı olmalıdır.